Salam hörmətli müştərilərimiz, hər vaxtınız xeyirli olsun. Sabunçu rayonu Maşdağa qəsəbəsi, Maşdağa Vişnovka yolunun üzərində 186 nömrəli marşrut xəttindən 100 metr aralı məsafədə yeni tikilmiş 4 otaqlı evimiz satışa çıxıb. Evimiz tam yüksək keyfiyyətlə tikilib və təmir olunub. Zəhmət olmasa həyəti təqdim eləyim, mən də ev haqqında ətraflı məlumat verim. Evimiz 3 sot yarım torpaq sahəsinin üzərində inşa olunub. Həyəti tam daşlardan döşənilib. Burada balaca bir əkin sahəsi nəzərdə tutulub. Həyətində sanitar qovşağı, ağacı və uzaqdan idarə olunan jalüz qapısı var. Evin hər tərəfinə keçmək mümkündür. Geniş ara məsafəsi qoyulub, həmçinin də arxasında yeri var. Rahat 3-4 maşınlıq həyəti var. Sənədi paket kupçadır, evin də torpağında çıxarışı var. Qiyməti 130 min manat. Real alıcıya ev sahibi tərəfindən endirimimiz də var. Hər iki tərəfdə zirzəmisi var. Yerdən 9 daş kürsülüdür. Keçək evlə sizi tanış edeyim. Burada geniş bir plaşatkası var. Həmçinin plaşatkadan mətbəxə keçmək mümkündür. Biz dəhlizdən keçək. İnşallah sizi tanış eləyək. Keyfiyyətli qapısı var. Giriş isə dəhliz, gözəl divar kağızları, bahalı qapılar, kombi xəttləri çəkilib. Burada evimizin geniş qonaq otağı, hündürlüyü yaxşıdır, şəbəkə pəncərələr. Burada evimizin mətbəxi yerləşir. Tam keyfiyyətlə tikilmiş evdir. Burada bir yataq otağı, hardasa ümumi 120 kvadrat metrdir. Burada sanitar qovşağı, burada ikinci yataq otağımız və üçüncü yataq otağımız. Geniş otaqları var. Sənəd paket kupça evin də torpağında çıxarışı var. 186 nömrəli marşrut xəttindən 100 metr məsafədə yerləşir. Maşdağa Vişnovka yolunun üzərində. Cəmi 130 min manat. Real alıcıya endirimimiz də var. Bu fürsəti əldən verməyin. Tam keyfiyyətlə tikilmiş evdir. Sağ olun, sağ olun.